May ayının 22-si axşam saatlarında Nərimanov rayon məhkəməsində Mirfeyzullah Seyidovun ev dustaqlığına buraxması barədə vəsadətə bağlı. Məhkəmə vəsadəti təmin edərək onun barəsində həbs qəti imkan tədbirini dəyişib. Mirfeyzullah Seyidov hazırda öz evindədir. Bu barədə Azadlıq İnfo-ya vəkil Cavad Cavadov məlumat verib. Mirfeyzullah Seyidov ötən ay külli miqdarda narkotik vasitə saxlamaq və satmaqda ittiham olunaraq həbs olunmuşdu. Ağır böyrək xəstəsi olan AXCP üzvü həftədə 3 dəfə dializ alırdı. Həbsxanaya düşdükdən sonra səhhətindəki problemlər daha da ciddiləşən Mirfeyzullah Seyidov bir neçə gün bundan öncə penitensiar xidmətin sağlamlıq müəssisəsinə köçürülmüşdü. AXCP üzvü baş tutan məhkəmələr zamanı ona qarşı yönəlmiş ittihamları qurama hesab edərək bildirmiş ki, onun həbs olunmasının səbəbi siyasidir.